Öncə onu deyim ki, deməli, bayaq dediniz fixlər, deməli, marşı var. Bu çox gözəldir, tərcümə olub, super, əla. Ancaq onlarda heç vaxtı milli nəsə, nə milli musiqimiz olacaq, nə milli geyimlər, nə milli rəqsimiz, nə milli, belə deyilə, adət ənlərimiz. Orada ancaq, siz baxsanız marşı, deməli, orada Rus mədəniyyət təbliğ olunur. Bu, əslində, amma tərcümə olmağı çox gözəl, lisensiya olmağı bu əladır. Mənə deyim, məsələn, Cizgif Marşevayının bir bölümü, siz lisensiya almışsınız, nümayişi ucuzdur, ancaq onun istehsalı, onlar onu satılar yüzlərlə kanala, yəni, bilirsiniz necə? Satlana qədər gedən proseslər. Cizgifin bir bölümü, Marşevayının bir bölümü 3 aya istehsal olunur, mən belə biləm, hər bölümü, amma orada paralel şəkildə istehsal olunur filmlər. Təxminən 500 min dollara yaxın büdcəsi var hər bölümü, hər bir şeyin bölümü. Görün, bu hara gedir. Və mən nə demək istəyirəm? Bizə necədir məsələ? Bayaq danışdıq ki, çəkilir filmlər qoyulur, şkafa qalır. Bu elə deyil əslində. Bizim cizgi filmləri festivallarda iştirak edir və kanallarımız da aktiv olmalıdır. Yerli kanallar necə eləyir? Deməli, dövlət televiziyası ASTV nümayiş elətdirir. Azan film cizgi filmlərinin hər həftə sonu ödəniş eləyir və nümayiş elətdirir. Orada çox cüzi ödəniş gedir. Amma digər kanallarımız götürür, deyir ki, biz ödəniş eləməkdənsə qoyacaq marşanı və yaxud başqa hansısa bir xarici cizgi filmi və bu onlara sərf edir. Amma halbuki kanal da burada bir növ bizə dəstək olsa, bu sahənin inkişafı, həm də ki, milli cizginə yayımlamaq üçün onlar da dəstək olmalıdır bir növ. Mən fikrim belə.